Qazaxın Yuxarı Salahlı kəndi yüz illərdən bəri yaşatdığı Novruz ənənələrini sadiq qalaraq hər il martın 21-ini xüsusi təmtəraqla qeyd edirlər. Həyət bacada bayrama ciddi hazırlıq gedir. Lakin ölkəmizin digər bölgələrindən fərqli olaraq bəhs etdiyimiz kənddə gənc oğlanlar bayram gecəsini məxsusi şəkildə təşkil edirlər. Belə ki, yeniyetmə oğlanlar öz qiyafələrini dəyişərək həmin gecə qız geyimində küçə-küçə gəzərək musiqi sədalar altında rəqs edirlər. Deyilənlərə görə qız sevən oğlan özünü tanıtmamaq üçün qız libasında sevdiyi qızın evinə gedərək oradakıları əyləndirir. Eyni zamanda sevdiyi qızı görmüş olur. Nişanlı olanda o onun aksakalı tanımamaqdan ötəri. Amma o qız bilir ki, məsələn bunun nişanlısı buradadır. Gəlibdir burada. Görmək məqsədindən ki, görüm doğrudan da mənim nişanlım gəlib, onun sifətini görüb daha da ruhlanır, məsələn oynayırlar. Bu paltarı ona görə eləyirlər. Kəndin yaşlı nəslini təmsil edən 85 yaşlı kənd sakini Əsmət Hüseynova özünü biləndən bu adətin hər il Novruz bayramı gecəsi həyata keçirildiyini deyir. İnsanları əyləndirmək üçün, onların keyflərini düzəltmək üçün, bax ona görə geyinirlər, biri qadın gəlin olur, biri oğlan olur belə. Bəzən vaxtı da gəlini də, bəyi də uğururlar. Götürürlər, qaçırlar. Bunlar bir məzə üçün. Biz qadın paltarı geyinirik. Keçə olur. Sonra nə biz gəzirikdə adətən ənənəmizdir bu da bizim. Həmin gecə yuxarı salahlılar hər evin qarşısında tonqal yandırır. Ailə üzvləri ilə birgə ocağın ətrafında toplaşaraq söhbət edir, tonqal üzərindən tullanırlar. İstihamlı şənlikləri hər bir evdə yaşanır. Bu kənddəki qeyri-adi ənənəyə tamaşa etmək üçün qonşu kəndlərdən, hətta qonşu rayonlardan belə təşrif buyururlar. Şəfiqə Fazil, Gündüz Şahbələtov, DTV Qazax.